Mədəniyyət xəbərləri efirdədir. Biz dedik ki, bəzi teatrlarımız artıq öz bəmir pərdələrini endiriblər, amma bəzi teatrlar hələ də ə, yeni tamaşalarla mövsümü bağlamağa çalışırlar. Elə bu həftə Bakı Bələdiyyə Teatrında lent aldığımız bəzi kadrlar bizi bu görçəklə üz-üzə qoydu və burada Cəlil Məktəbulzadənin məşhur Öllər əsəri ə, yenidən səhnə təfsirini tapdı. Amma bu da rejissor Oğuz Qurbanovun fikrincə o öllləri dini cəhalətə qarşı mübarizə ə, rəmzi daşıyan bir əsər kimi yox. Bu gün öz misionerlik hüdudlarını Azərbaycanda genişləndirmək istəyən bəzi din təriqətlərinə qarşı bir silah kimi işlədir. Beləliklə bələdiyyət teatrının bu mövsümdə son tamaşası öllərdir. Yeni tamaşa ilə mövsümə yekun vurduğundan tamaşadan əvvəl teatrın direktoru Xalq artisti Amale Pənavova və kollektivin qocaman sənətkarları Məhbubə Sadıxova, Muxtar Afşarov gördükləri işlərdən, qazandığı uğurlardan danışdılar. Artıq 12-ci tamaşanın təhvil verən Bələdiyyə Teatrı yeni mövsümdə 10 illiyini qeyd etməyə hazırlaşır. Repertoarında hərbi vətənpərvərlik mövzusuna daha çox yer ardığı üçün Kapitan Mustafaev bu teatrı şifahi olaraq gömüşən təq adlandırdı. Nəhayət tamaşa başlandı. Ümumi Cənnə Məmmədkuluzadənin Mərs Övlər əsəri Azərbaycan teatr səhnəsində çox oynanılıb və həmişə də rejissorların, aktyorların, eləcə də tamaşaçıların maraq dairəsində olub. Bələdiyyə teatrının da bu mövzuya müraciət etməsi heç təsadüfi deyil. Bu barədə tamaşaanın quruluşçu rejisoru Uruç Qurbanovu dinləsək daha yaxşı olar. Övlər əsərinin bu gün müasiri nədir? Bu günün pərdəsi altında Azərbaycanı çoxlu nümunələr gəlirlər. Nisyanerlər gəlirlər. Türbəcə təxribətlər aparırlar. Türbə diversiyalar hazırlınırlar. Faqullar əsərləri bu gün müasir səsənməsindədir. Biz dini tənqid eləmirik. Biz Azərbaycanı mücaəmalə ruslaşdırırıq. Biz sadəcə də din pərdəsi altında Azərbaycanda iqtisadi, mənəvi bu təxribətləri hazırlayan nümunələrə qarşı etdəməşə hazırlamışam. Teatrın kollektivi digər quruluşlardan fərqli olaraq bu əsərə öz prizmalarından yanaşaraq obrazları bir başqa yozumda yaradıb və tamaşada rejissorun quruluşu, aktyorların obrazı təbiiyə yanaşması və bəstəkarın musiqi seçimi bir-birini tamamlayır. Çox güman ki, bu əsər də Bələdiyyə Teatrının səhnəsində uğurla qarşılanacaq. Baş rollarda isə Azərbaycanın yetərincə istedadlı aktyorları Azad Şükurov, İlhan Rəzayev, Tofiq Bayramov və Mahirə Yaqubova iştirak edir.